Salam, hörmətli tamaşaçılar, axşamınız xeyir. Doğma kanalımız Naxçıvan Televiziyasının efirində həftəlik analitik informasiya proqramı olan Həftə İçini izləyirsiniz. Məhz proqramımızda ölkə və dünya gündəminin ən son yeniliklərini sizə çatdıracaq. Odur ki, ekrana biraz da yaxın əyləşin. Həftə İçi analitik informasiya proqramı efirdədir. İlk öncə həftənin informasiya mənzərəsi ilə qısaca da olsa tanış olmaq üçün anonslarımıza nəzər yetirək. Naxçıvanda regional seminar keçirilib. Yeni Azərbaycan Partiyası Ordubad rayon təşkilatının 12-ci növbədən kənar konfransı keçirilib. Naxçıvanda seçki komissiyalarının sədri və katibləri üçün seminar trening keçirilib. Əlahiddə Ümumqoşun ordunun yaradılmasının 6-cı ili tamam oldu. Biznes planı ilə fərqlənən qadınlara sərmayə kapitalı verilib. Əl-Cəzirə telekanalı Naxçıvanla bağlı film hazırlayıb. Cəmşid Naxçıvanski muzeyinin yaradılmasının 38-ci il dönümünə həsr olunan tədbir keçirilib. Böyük Britaniya kraliçası yeni parlamentin açılışını edib. Donald Trump ABŞ tarixində impeachment elan edilən 3-cü prezident olub. Avstraliyada meşə yanğınları davam edir. Çin öz istehsalı olan ilk aviadaşıyıcı gəmini istifadəyə verib. Təbiətdən təbəssüm yaradan fotolar təqdim olunub. Bəli, anonslarımızı izlədik. İndi isə ölkəmizin və müxtar respublikamızın rəsmi xəbərlərindən xəbər tutmağın vaxtıdır. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Vaqif Fərzəliyevin şərəf ordeni ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Prezident İlham Əliyev Hüseyn Mövsümovun birinci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Dövlət başçısı İlham Əliyev Qax şəhərinin su təchizatı və kanalizasiya sistemlərinin yenidən qurulması ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Xoşbəxt Yusifzadənin 90 illik yubileyinin qeyd olunması haqqında sərəncam imzalayıb. Prezident İlham Əliyev Elmira Süleymanovanın 2-ci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Ölkə başçısı İlham Əliyev Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsi haqqında qanun imzalayıb. Azərbaycan Prezidenti İlham Əliyev 2020-ci il üçün yaşayış minimumu və ehtiyac meyarının həddi haqqında qanunları təsdiq edib. Dekabrın 17-sində Ukrayna Prezidenti Vladimir Zelenski Azərbaycan Respublikasında rəsmi səfərdə olub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevlə Ukrayna Prezidenti Vladimir Zelenskinin təkbətək və geniş tərkibdə görüşü olub. Geniş tərkibdə görüş başa çatdıqdan sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və Ukrayna Prezidenti Vladimir Zelenskinin iştirakı ilə Azərbaycan-Ukrayna sənədlərinin imzalanması mərasimi olub. Daha sonra hər iki ölkə başçısı mətbuatda bəyanatlarla çıxış ediblər. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev dekabrın 18-də Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentopu qəbul edib. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin yanında pambıqçılıq mövsümünün yekunları və 2020-ci ildə görüləcək tədbirlərlə bağlı müşavirə keçirilib. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Rusiya Federasiyasının prezidenti Vladimir Putinin dəvəti ilə MDB dövlət başçılarının qeyri-rəsmi görüşündə iştirak etmək üçün Sankt-Peterburq şəhərində səfərdə olub. Ölkə başçımız səfəri çərçivəsində Sankt-Peterburq şəhərində fəaliyyət göstərən diaspor təşkilatlarımızın rəhbərləri ilə görüşüb. Rusiyanın Sankt-Peterburq şəhərində MDB dövlət başçılarının qeyri-rəsmi görüşü keçirilib. Rusiyada səfərdə olan Azərbaycan Respublikasının prezidenti İlham Əliyev görüşdə iştirak edib. Dekabrın 19-da Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının Azərbaycandakı tərəfdaşlıq və əlaqələndirmə ofisinin rəhbəri Mələk Saxmaq ilə görüşüb. Dekabrın 19-da Duzdaqda yeni şaxta açılması münasibəti ilə tədbir keçirilib. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov tədbirdə iştirak edib. Dekabrın 21-də 5-ci çağırış Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 11-ci sessiyası keçirilib. Və
Bəli, indi isə gündəm rubrikası ilə davam edirik. İlk xəbərimiz bu həftə Naxçıvanda regional bir seminarın keçirilməsi ilə bağlıdır. Belə ki, Naxçıvan Biznes Mərkəzində Azərbaycanda ərzaq və kənd təsərrüfatında dayanıqlı inkişaf məqsədlərinin yerinə yetirilməsində özəl sektorun cəlb olunması və investisiya fəallığının təmin edilməsi mövzusunda regional seminar keçirilib. Tədbirin açılış mərasimində iştirakçıları salamlayan Naxçıvan Muxtar Respublikasının Sahibkarlar Konfederasiyasının İdarə Heyətinin sədri Vüqar Abbasov Naxçıvan Muxtar Respublikasında son illərdə aparılan quruculuq tədbirlərindən, iqtisadi və sosial sahədəki inkişafdan, Naxçıvan Muxtar Respublikasının İqtisadiyyat Naziri Tapdıq Əliyev blokada şəraitinin çətinliklərinə baxmayaraq, iqtisadi və sosial sahədə makroiqtisadi göstəricilərin hər il artan templə inkişaf etməsindən, Naxçıvan Muxtar Respublikasının Kənd Təsərrüfatı Naziri Bəhruz Bayramov isə Muxtar Respublikada kənd təsərrüfatının inkişafı üçün qəbul edilən dövlət proqramlarında nəzərdə tutulan tədbirlərin icrasından danışıblar. Daha sonra BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının Azərbaycandakı Əməkdaşlıq və Əlaqələndirmə Ofisinin rəhbəri Mələk Çaxmaq seminarın Naxçıvanda keçirilməsinə göstərilən dəstəyə görə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədrinə minnətdarlığını bildirib. Mələk Çaxmaq kənd təsərrüfatı istehsalını şaxələndirmə istiqamətində Azərbaycan hökumətinin səylərini yüksək qiymətləndirib. Həmçinin BMT nümayəndələri Delavar Barekrayi və Pedro Marcelo Arias və digərləri də məruzə ətrafında çıxış ediblər. Biz faal olaraq Azərbaycan Respublikası hükuməti ilə yaptığımız əməkdaşlıq çərçivəsində çox işlər görürük. Hayvandarlığın geliştirilmesi, tohumculuğun geliştirilmesi, rayonlarda gençlerin istihdamı, kənd təsərrüfatı sektöründe, kadın fermerlerin pazara çıkışları, bilik bacarıların arttırılması, bütün bu konularda çalışırız. Buradaki kənd təsərrüfatının inkişaf seviyesi de çok memnuniyet vericidir. Biz istedik ki Naxçıvan'ın temiz, tabii mahsulleri hem Azerbaycan'da hem ümum dünyada daha çok yerini bulsun. İhracat vasıtasıyla biz bunların daha da brandleşmesi için çalışmalıyız ve fermerlerin gelir seviyelerinin arttırılması için çalışmalıyız. Sıradakı xəbərimiz isə bu həftə Yeni Azərbaycan Partiyası Ordubad rayon təşkilatının növbədən kənar 12-ci konfransının keçirilməsi ilə bağlıdır. Belə ki, konfransda hesabat məruzəsi ilə çıxış edən Yeni Azərbaycan Partiyası Ordubad rayon təşkilatı sədrinin müavini Eldar Zeynalov bildirib ki, təşkilatın 11-ci konfransından ötən müddət ərzində rayon partiya təşkilatının sıraları nəzərə çarpacaq dərəcədə genişlənib. 11-ci konfransdan keçən müddət ərzində təşkilatın idarə heyətinin 35 iclası keçirilib. Bu iclaslarda 92-dən çox məsələ müzakirə edilib. 11-ci konfransdan ötən dövrdə Yeni Azərbaycan Partiyası sıralarına 495 nəfər üzv qəbul olunub. Mərcu ətrafında edilən çıxışlardan sonra konfransın qərarı oxunaraq qəbul edilib. Konfransda təşkilatın 13 nəfərdən ibarət idarə heyəti, həmçinin 5 nəfərdən ibarət nəzarət təftiş komissiyası seçilib. Onu da qeyd edək ki, keçirilən bu konfransda həmçinin Yeni Azərbaycan Partiyası Ordubad rayon təşkilatının sədri də seçilib. Belə ki, Etibar İsmailov Yeni Azərbaycan Partiyası Ordubad rayon təşkilatının sədri vəzifəsinə seçilib. Qeyd edək ki, bundan əvvəl Etibar İsmailov Ordubad rayon icra hakimiyyətində müxtəlif vəzifələrdə çalışıb. 2011-ci ildə həmçinin o dövlət qulluğunda fərqlənməyə görə medalı ilə də təltif edilib. Növbəti xəbərimiz isə ordu quruculuğu ilə bağlıdır. Belə ki, bu həftə əlahiddə ümumqoşun ordunun yaradılmasından 6 il ötdü. Bugün doğma Naxçıvanımız güclü müdafiə qüdrətinə və müzəffər əlahiddə ümumqoşun orduya malikdir. Naxçıvan Muxtar Respublikasının etibarlı müdafiə təminatı ilə bağlı həyata keçirilən tədbirlər çərçivəsində son illər yüzlərlə hərbi obyekt tikilərək və ya yenidən qurularaq istifadəyə verilib. Ordu, birləşmə və hissələrdə müasir əsgər yataqxanaları, əsgəri məişət kompleksləri, təlim-tədris mərkəzləri, qərargah binaları, xəstəxanalar tikilib, sıra meydanı, idman şəhərcikləri salınıb. Başa çatmaqda olan 2019-cu il ərzində də təmas xətti boyu mövqelərini gücləndirən əlahiddə ümumqoşun ordunun uzqar və çətin dağlıq şəraitdə yerləşən bölmələrində dayaq məntəqələri və mövqelərində əsaslı təmir bərpa işləri aparılaraq möhkəm müdafiə potensialı yaradılıb. Mövqelərdə düşmən təxribatlarının qarşısını almağa hesablanan tədbirlər görülərək müşahidə məntəqələri, səngər və əlaqə yolları əlverişsiz hava şəraitinə uyğunlaşdırılıb. Əlahiddə ümumqoşun ordunun peşə
peşəkar komandirləri bütün imkanlardan istifadə edərək şəxsi heyətin döyüş və ictimai siyasi hazırlığı ilə məşğul oldular. Xalqla ordu arasında möhkəm əlaqənin, sarsılmaz birliyin mövcud olması nəticəsində qələbə əzmi daha da artan əlahiddə ümumqoşun ordunun şəxsi heyəti Naxçıvanımızın müdafiəsində cəsarətlə dayanır, müstəqilliyimizin qorunmasında və ölkəmizin ərazi bütövlüyünün təmin olunmasında üzərinə düşən vəzifələri şərəflə yerinə yetirir. Onu da qeyd etmək lazımdır ki, ümumiyyətlə, ölkəmizdə milli ordu quruculuğu prosesinə ilk öncə Naxçıvanda başlanılıb. Belə ki, ulu öndərimizin səyi nəticəsində 1992-ci ilin 15 sentyabr tarixində Naxçıvanda ilk əlahiddə gücləndirilmiş motatçı briqada olan 705 saylı briqada yaradılıb və daha sonra isə ölkə prezidenti Cənab İlham Əliyevin 2013-cü ildə imzaladığı fərmana uyğun olaraq əlahiddə ümumqoşun ordu yaradılıb və ötən 6 il ərzində əlahiddə ümumqoşun ordu Naxçıvanın etibarlı müdafiəsini təşkil edib və hətta 2018-ci ildə günlük səfərinə imza atıb və bunun nəticəsində də 11 min hektardan artıq ərazimiz düşmən tapdağından azad edilib. Növbəti xəbərimiz isə öz biznes planları ilə fərqlənən qadınlara sərmayə kapitalının verilməsi ilə bağlıdır. Belə ki, Naxçıvan Muxtar Respublikası Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin təşkilatçılığı ilə Naxçıvan Muxtar Respublikasında həyata keçirilən təlimlərdə öz maraqlı biznes planı ilə fərqlənən Şərur, Kəngərli, Sədək rayon qadınlarına sərmayə kapitalı verilib. Tədbir Azərbaycan Mikromaliyyə Assosiasiyası tərəfindən icra olunan qadınların dayanıqlı inkişafı üçün səlahiyyətləndirilməsi adlı layihə çərçivəsində başlayıb. Bu münasibətlə Şərurda keçirilən tədbirdə qeyd edilib ki, layihədə 34-lü sağlamlıq imkanları məhdud olmaqla 319 qadın iştirak edib. Əsas məqsəd qadınların ailə və bizneslərində maliyyə idarə etməsi üzrə bilik və bacarıqlarının təkmilləşdirilməsi, qadınların sahibkarlıq fəaliyyətinə dəstək göstərilməsidir. Keçirilən tədbirdə hər 3 rayondan olan öz biznes ideyaları ilə seçilən 20 nəfər qadına müvafiq müqavilələr və aktivlər paylanıb. Sərmayə kapitalının 80% qadınlara ailə təsərrüfatını genişləndirmək və ya qurmaq, 20% isə toxuculuq, dərzilik, bərbərlik sahəsi ilə məşğul olmaları və ya inkişaf etdirmələri üçün verilib. Tədbirdən sonra sərmayə kapitalının dəyərində alınan aktivlərə yerində baxış olub. Bəli, xəbərimizdən də qeyd olunduğu kimi dövlətimiz bütün sahələrdə qadınlara öz dəstəyini əsirgəmir. Belə ki, bu sahələrdən biri də xalçaçılıqdır. Məhz ötən illər ərzində Naxçıvanda Azərxalça Açıq Səhmdar Cəmiyyətinin Naxçıvan filialı yaradılıb ki, bu da Naxçıvanda xalçaçılıq inkişafına stimul verir. Əməkdaşlarımız Azərxalça Açıq Səhmdar Cəmiyyətinin Naxçıvan filialı ilə bağlı bir süjet hazırlayıblar. Daha ətraflı süjetimizdən izləyək. Naxçıvan Muxtar Respublikasında bütün sahələrin inkişafına diqqət göstərilir. Ələməyi göz nuru dediyimiz istehsal sahələri də az deyil. Belə sahələrdən biri də xalçaçılıqdır. Azərxalça Açıq Səhmdar Cəmiyyətinin son illər yaradılan 20 filialından biri də Naxçıvan şəhərində fəaliyyət göstərir. Hansı ki, burada toxunan xalçalar bazarlarda istər keyfiyyəti, istərsə də estetik baxımdan göz oxşayır. Biz də filialın fəaliyyəti ilə tanış olduq. Ölkə prezidenti İlham Əliyevin Naxçıvan şəhərində xalça istehsalı emalatxanasının tikintisi, təchizatı və infrastrukturunun yaradılması ilə bağlı tədbirlər haqqında 2018-ci il 15 fevral tarixli sərəncamına əsasən inşa olunan filial binasında toxucular üçün müasir iş şəraiti yaradılıb. Filialda 150 toxucu və 14 inzibati təsərrüfat işçisinin çalışması nəzərdə tutulub. İlkin mərhələdə artıq 60 nəfərdən çox toxucu işə qəbul olunub. Emalatxanada işə götürülən toxucular Azərxalça Açıq Səhmdar Cəmiyyətinin təşkil etdiyi tədris hazırlıq kurslarında iştirak edərək sertifikat alıblar. Bu müəssisə 160 nəfərlik
iş yeri olaraq nəzərdə tutulmuşdur ki, hal-hazırda 63 işçimiz var, yəni bu müəssisənin. O cümlədən 63 işçidən 55 nəfər toxucumuz var. Xalça toxumaqda yanvar ayından biz başlayandan 300 kvadratdan artıq xalça toxunubdur. O cümlədən 68 xalçamız artıq bitibdir. 34 xalçamızda isə hal-hazırda iş yeridir. Azərxalçanın təşkil etdiyi tədris hazırlıq kursunda toxucular bu sənətin sirlərini öyrəndikdən sonra Naxçıvan filialında usta xalçaçı kimi fəaliyyətə başlayırlar. Kursda iştirak edən gənclər isə xalça toxumağı, bu sənətin sirlərini daha dərindən öyrədirlər. Filialımızda çalışanlar peşəkar toxucular kimi gözəl xalçalar ərsəyə gətirirlər. Azərxalçanın Naxçıvan filialının yaradılması Muxtar Respublikada xalçaçılığın inkişafına çox böyük təsir göstərəcək. Bu filialın yaradılması həm Naxçıvanda xalçaçılıq sənətinin yaşadılmasına, həm də xalçaçılıqla məşğul olanların işlə təmin olunmasına imkan verib. Hal-hazırda işləyən xanımlarımızın 90-95% evdar xanımlardır. İlk dəfədir ki, yəni bir yerdə işləyirlər, yəni bu müəssisədə işləyirlər. İlk iş yeri yəni bura olubdur. Fəaliyyətə başladığımız zamanda, yəni ilk olaraq, ilk başladığımız dövrdə xalçanın kvadratı 150 manat idi, yəni elə toxunurdu. Sonradan cənab prezidentimizin sərəncamı ilə ölkədə minimum əyəqi 250 manata qaldırıldığı üçün artıq kvadratı, bir kvadrat xalçanın məvacibi, yəni maaşı 250 manatdır. Yəni bizdə elə xalça toxuyanlarımız var ki, hal-hazırda kvadrat yarım, bir kvadratdan yəni artıq toxuyan xalçaçılarımız artıq daha çoxdur ki, bunlar da 250 manatın üstündə yəni maaş ala bilirlər. Tamamlanma işləri bitdikdən sonra, tam fəaliyyətə başladıqdan sonra yəni işçi sayımız da artır. Daha yaxşı, məsələn, daha sürətli iş gedəcək. Muxtar Respublikada xalça istehsalı fabrikinin yaradılması Naxçıvanda xalçaçılığın yaşadılmasına, bu sənət sahəsinin inkişafına böyük töhfə verir. Filialın kollektivi səylə çalışaraq keyfiyyətli xalçalar toxuyur, Naxçıvan xalçalarının əvvəlki şöhrətini özünə qaytarır. Bununla da müəyyən qədər məşğulluq imkanları genişlənir və ümumilikdə götürdükdə isə Muxtar Respublikanın istehsal ixrac imkanları artır. Sıradakı xəbərimiz Cəmşid Naxçıvanski muzeyinin yaradılmasının 38-ci il dönümünə həsr olunan tədbirin keçirilməsi ilə bağlıdır. Naxçıvan şəhərində fəaliyyət göstərən muzeylərin əməkdaşlarının, Heydər Əliyev adına hərbi liseyin kursantlarının və Cəmşid Naxçıvanski adına Naxçıvan şəhər 11 nömrəli tam orta məktəbin şagirdlərinin iştirak etdiyi tədbirdə muzeyin direktoru Abbasət Nuriyev mədəniyyət müəssisəsinin Cəmşid Naxçıvanski irsinin yaşadılması, gələcək nəsillərə çatdırılması işində əvəzsiz rol oynadığını vurğulayıb. Heydər Əliyev adına hərbi liseyin kursantlarının və məktəblərinin ifasında hərbi vətənpərvərlik mövzusunda ədəb bədi kompozisiyada təqdim edilib. Sonda tədbir iştirakçıları muzeyin ekspozisiyası ilə tanış olublar. Bəli, muzeylər tariximizin qorunduğu və təbliğ edildiyi mədəniyyət ocaqlarıdır. Və elə söhbət muzeylərdən düşmüşkən, yeri gəlmişkən onu qeyd edim ki, əməkdaşlarımız muzeylərimizlə bağlı bir xüsusi video material hazırlayıblar. Hal-hazırda həmin bu xüsusi video materialı sizə təqdim edirik. İnsan şüurlu düşüncəyə malik olduğu bir gündən daim öz keçmişinin sorağında, arayışında olur. Çünki bir xalqın tarixi keçmişinin qalıqları həmin xalqın tarixi köklərinin var olmasından xəbər verir. Elə buna görə də arxeoloqlar tarixi izlərin izi ilə axtarışlar aparıb, müəyyən dövrlərdə, əsrlərdə varlığı tarix yazan öz sirri tariximizin qalıqlarını ortaya çıxarırlar. 2019-cu ildə Amerika Naxçıvan bölməsinin arxeoloji ekspedisiyası Amerika Birləşmiş Ştatları və Fransa arxeoloqları ilə birlikdə Naxçıvanın müxtəlif yerlərində arxeoloji tədqiqat işləri aparmışlar. İlk öncə Oğlanqala yaşayış yerində, daha sonra Naxçıvan Təpə və Kültəpə yaşayış yerində və onun ətrafında araşdırmalar aparılmışdır. Bu araşdırmalar zamanı Naxçıvan tarixinin müxtəlif dövrlərinə aid zəngin maddi mədəniyyət nümunələri aşkar olunmuşdur. Aşkar olunan keramika məmulatının, sümük alətlər və daş alətlərin böyük hissəsi muzeylərimizə, o cümlədən də Amiyan Naxçıvan bölməsinin muzeyinə, arxeoloji və etnografiya muzeyinə, tarix muzeyinə və Naxçıvan Muxtar Respublikasında olan digər muzeylərinə, o cümlədən Şərur muzeyinə həmin materiallar verilmişdir.
Bu materiallar tariximizin yaşadılması üçün, eyni zamanda təbliğ edilməsi üçün olduqca böyük əhəmiyyətə malikdir. Və aparılan araşdırmalar zamanı indiyə qədər əldə edilən maddi mədəniyyət nümunələri Naxçıvanın qədim mədəniyyət mərkəzi olduğunu təsdiq edir. Naxçıvan Dəbə yaşayış yerində 2017-ci ildən başlayaraq arxeoloji tədqiqat işləri aparılır və bu yaşayış yerinin tədqiqinə qədər, indiyə qədər demək Cənubi Qafqazda erkən enolit dövrünə aid abidələr aşkar olunmamışdır. Naxçıvan Təpə yaşayış yerinin tədqiqi nəinki Azərbaycanda, bütün Cənubi Qafqazda neolit dövrü ilə son enolit dövrü arasındakı boşluğu doldurmağa və erkən enolit dövrünün müxtəlif mərhələlərini izləməyə imkan vermişdir. Və 2017-2019-cu ildə aparılan tədqiqatlar zamanı Balmatəpə mədəniyyəti ilə bağlı zəngin maddi mədəniyyət nümunələri aşkar olunmuş, aparılan paleobotanik və paleozooloji araşdırmalar, eyni zamanda keramika məmulatının analizi bu mədəniyyətin Naxçıvanda və Urmiya hövzəsində formalaşan mədəniyyətin əsas mərkəzlərindən biri olduğunu deməyə imkan verir. Arxeoloqların missiyası axtarıb tapmaqdırsa, muzeylərin işi əsrləri özündə əks etdirən dəyərli tapıntıları qoruyub saxlamaqdan ibarətdir. Elə buna görədir ki, muzeyləri tarixin saxlanış yeri adlandırırlar. Naxçıvan Dövlət Tarix Müzeyi ilk dövrlərdə qədim diyarın tarixinə, arxeologiyasına və etnografiyasına dair cəmi 1200 eksponatla fəaliyyətə başlasa da, hazırda müzeydə Naxçıvanın qədim və zəngin tarixi ilə bağlı 49 mindən çox eksponat qorunub saxlanılır. Naxçıvan Dövlət Tarix Müzeyinin 95 illik yubileyinin keçirilməsi haqqında Naxçıvan Muxtar Respublikası Ali Məclisi Sədrinin 2019-cu il avqustun 2-sində imzaladığı sərəncamla xalqımızın tarixi mədəni irsinin toplanması, qorunması, tədqiqi və təbliğindəki əmək beləcə qiymətləndirilmiş oldu. Muxtar Respublikanın turizm potensialı bu qədim yurt yerinə olan turizm axınını ilbeil artırır. Dünya memarlığının nadir incilərindən olan Möminə Xatun Türbəsini müqəddəs ocaq sayılan Əsab-ı Kəfi, məğrurluğu, alınmazlığı ilə öyünən Əlincə qalası və saysız-hesabsız tarixi abidələrini görmək üçün dünyanın hər bir yanından turistlər hər il Naxçıvanı üst tuturlar. Əcəmi Seyrəngahında gördüyünüz bu muzeydə Naxçıvan Muxtar Respublikası ərazisindən tapılan müxtəlif dövrlərə aid qoç heykəllər, daş kitabələr, müxtəlif fiqurlardan və qəbristi sandıqələrdən ibarət 169 maddi mədəniyyət nümunəsi həm mühafizə olunur, həm də bura gələn yerli və xarici turistlərə nümayiş etdirilir. Tikmədim özüm qalam, tikdim ki, izim qala. Kəndlərin yadigarlarını qorumaq hər birimizin mənəvi borcudur. Müəyyən dövrlərdə Azərbaycana gözü olan düşmənlər tarixi izlərimizi yox etməyə çalışsalar da buna tam nail ola bilməyiblər. Çünki biz üzərimizə uzanan düşmənin dilini əsrlərin hər bir qarşında möhtəşəm imzası olan gözümüz kimi qoruduğumuz özlərin tariximizdə kəsmişik. Bəli, video materialımızı da izlədik. Bununla da gündəm rubrikasına yekun vurub keçid alırıq xarici xəbərlərimizə. Xarici xəbərlər rubrikasından ilk xəbərimiz Böyük Britaniya Kraliçasının yeni parlamentin açılışını etməsi ilə bağlıdır. Belə ki, Böyük Britaniya Kraliçası 2-ci Elizabet yeni hökumətin proqramını elan edib. Kraliça öz nitqində Brexit və milli səhiyyə sistemi haqqında məsələlərə üstünlük verib. Kraliça həmçinin deyib ki, hökumətin prioriteti yanvarın 31-də İngiltərənin Avropa İttifaqından çıxmasını təmin etməkdir. O, həmçinin milli səhiyyə sisteminin maliyyələşdirilməsinin əsas diqqət mərkəzində olan məsələlərindən biri olduğunu vurğulayıb. Kraliçanın nitqində elan olunan 30-dan çox qanun layihəsindən 7-si Brexitlə bağlı olub. Time,
Sıradakı xəbərimiz isə Birləşmiş Ştatların prezidenti Donald Trump'ın ABŞ tarixində impeachment elan olunan 3-cü prezident olması ilə bağlıdır. Belə ki, dekabrın 18-də ABŞ Konqresinin nümayəndələr palatasında impeachment prosesi çərçivəsində prezident Donald Trump'a qarşı 2 maddəli ittiham üzrə müzakirələr keçirilib. 8 saat davam edən müzakirələrdən sonra Donald Trump'a qarşı impeachment elan olunub. Palata üzvlərinin 230-u maddələrin qəbul olunmasının lehinə, 197-si isə əleyhinə səs verib. Bir nəfər isə bitərəf qalıb. Məhz ABŞ Senatı Trump'ın məhkum olunması və vəzifəsindən kənarlaşdırılması və ya bəraət qazandırılması ilə bağlı son qərar verəcək məhkəmə səlahiyyəti daşıyan qurumdur. Senatdakı 100 senatordan 53-ü respublikaçıdır. Prezidentin vəzifəsindən kənarlaşdırılması üçün 67 səs toplamaq tələb olunur ki, bu da inandırıcı görünmür. Onu da qeyd edək ki, ABŞ prezidenti Donald Trump senatın qondarma erməni soyqırımı haqqında qəbul etdiyi qətnaməni dəstəkləməyib. Bu barədə ABŞ Xarici İşlər Nazirliyinin mətbuat katibi Morgan Ortagus məlumat verib. Sıradakı xəbərimiz isə yaşıl qitə olaraq da adlandırılan Avstraliya ilə bağlıdır. Belə ki, Avstraliyada meşə yanğınları davam edir. Avstraliyanın yeni Cənubi US ştatında meşə yanğınlarına görə fövqəladə vəziyyət elan edilib. Hazırda yanğın fəlakət səviyyəsində olmasa da, qarşıdakı 7 gün üçün fövqəladə vəziyyətin elan edilməsi əsas götürülüb. Qeyd edək ki, regionda 96 meşə yanğını qeyd olunub. Həmçinin yanğın səbəbi ilə havada yaranan kəskin duman şəhər sakinlərində narahatlığa səbəb olub. Onda qeyd edək ki, hər gün müşahidə olunan güclü külək və quru hava yanğınla mübarizəni daha da çətinləşdirir. Bəli, xarici xəbərlər rubrikasında yekun vurduq, sırada isə maraqlı xəbərlərimiz var. Maraqlı xəbərlər rubrikasından ilk xəbərimiz Çin Xalq Respublikası ilə bağlıdır. Belə ki, Çin bu həftə özünün yeni aviadaşıyıcı gəmisini istifadəyə verir. Çinin yerli istehsalı olan Shandun adlı ilk aviadaşıyıcısını Hainan əyalətinin Sanya şəhəri limanında silahlanmaya daxil edib. Çin lideri Mərkəzi Hərbi Şuranın sədri Si Jinping təntənəli mərasimdə iştirak edib. Shandun bütünlüklə Çinin yerli sənayesinin gücü ilə istehsal edilən ilk aviadaşıyıcı gəmisidir. Uzunluğu 315 metr, eni 75 metr, çəkisi 70 min ton olan gəmi göyərtəsində 36 qırıcı təyyarə daşıya bilər. Onda qeyd edək ki, Çin Xalq Respublikası həmçinin Ukraynadan alınan Varyag kreyserinin bazasında hazırlanan Liaoyenin aviadaşıyıcısına da malikdir. Sıradakı xəbərimizdə isə sizə təbiətdə təbəssüm yaradan fotolarla bağlı məlumat verəcəyik. Belə ki, Avstriyadan olan vəhşi təbiət fotoqrafı Julian Rad heyvanları qeyri-adi və gülməli tərzdə necə çəkməyin yollarını bilir. O, hər il Wildlife Photography Award müsabiqəsinin qalibləri arasında olur. Bəli, təqdim edəcəyimiz fotolar əminəm ki, sizdə də təbəssüm yaradacaq. Odur ki, həmin fotoları sizə təqdim edirik. İzləyək. Belə hörmətli tamaşaçılar, maraqlı xəbərlər rubrikasının da sonuna gəldik. Sırada isə həftənin statı var. Həftənin statını izləyək.
Hər yerdə şəffaflıq, dövlətə və xalqa, vətəndaşlara xidmət etmək əsas prinsip olmalıdır. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev. Bəli, həftənin statında izlədik. Qeyd edək ki, bu fikirləri ölkə prezidenti cənab İlham Əliyev pambıqçılıq mövsümünün yekunları və 2020-ci ildə görüləcək tədbirlərlə bağlı keçirilən müşavirədə səsləndirib. Bax belə, hörmətli tamaşaçılar, bununla da həftə içi informasiya proqramının bu həftəyə olan buraxılışının sonuna gəldik. Bugünlük bizdən bu qədər. Növbəti həftələrdə görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.